Hello, salam. Bugün biz 1-ci sinifin geçirdiyi dərsliyinin növbəti dərsini keçəcəyik. Bu dəfəki dərsimiz heyvanlara həsr olunub, ev heyvanlarına həsr olunub. Başlayaq. Unit 7, 7-ci bölmə. Lesson 1, dərs 1. Animals, heyvanlar. Animal, heyvan deməkdir. Gəlin tanış olaq bu heyvanlarla. A dog, it. A dog. A fish, balıq. A fish. A chicken, cücə. A chicken. A cat, pişik. A cat. A rabbit, dovşan. A rabbit. İndi isə onlara aid cümlələr, demək bu heyvanları cümlələrdə işlədək, onları təsvir edək. Deyə bilərik, I have got a pet. Mənim ev heyvanım var. Pet ev heyvanı deməkdir. Lakin animal sadəcə heyvan deməkdir. Evdə saxlanılan heyvanlara pet deyilir. I have got a pet. Mənim ev heyvanım var. It's a dog. O itdir. It's grey. O bozdur. Grey boz rəng deməkdir. Boz. It's grey. O bozdur. I like it. Mən onu sevirəm. Yəni xoşlayıram daha doğrusu. I have got a pet. Mənim ev heyvanım var. It's a cat. O pişikdir. It's brown. O qəhvəyidir. I like it. Mən onu xoşlayıram. I have got a pet. Mənim ev heyvanım var. It's a fish. O balıqdır. It's orange. O narıncıdır. I like it. Mən onu xoşlayıram. I have got a pet. Mənim ev heyvanım var. It's a rabbit. O dovşandır. It's white. O ağdır. I like it. Mən onu xoşlayıram. I have got a pet. Mənim ev heyvanım var. It's a chicken. O cücədir. It's yellow. O sarıdır. I like it. Mən onu xoşlayıram. Keçək növbəti səhifəmizə. Bu səhifədə isə görürük ki, şəxslər verilib və o şəxslərin demək özlərinin ev heyvanları var. Heyvanların hansı şəxslərə mənsub olduqlarını müəyyən elədikdən sonra onları cümlələrdə işlədə bilərik. Birinci olaraq mən uşaqlara adlar vermişəm. Aytən, Ali, Murad, Lalə, Aydan. Və deyə bilərik ki, Aytən has got two fish. Aytənin iki balığı var. She likes fish. O balıqları xoşlayır. Və yaxud da Ali has got two cats. Ali'nin iki pişiyi var. He likes cats. O pişikləri sevir, xoşlayır. Murad has got a dog. Muradın iti var. He likes dogs. O itləri sevir. Lalə has got four rabbits. Lalənin 4 dovşanı var. She likes rabbits. O dovşanları sevir. Aydan has got three chickens. Aydan has got three chickens. Yəni Aydanın 3 cücəsi var. She likes chickens. O cücələri sevir. Belə formada şəkli təsvir eləmək mümkündür. Yəni keçdiyimiz müxtəlif cümlələrdən, müxtəlif sözlərdən istifadə edərək şəkli təsvir edə bilərik. Bugünlük də dərsimiz bu qədər. See you!